Tural, bugün ilk önce tebrik ediyorum galibinizin münasebetiyle. Nefçi üzerinde önemli galibe kazandınız. İkinci hissede meydana çıktın ve oyununu gösterdin. Oyun hakkında ümumiyyətlə nə deyirdin? Oyun bizim için çok vacib oyundu. Biz iki neçə müddətdir galibe kazana bilmirdik. Xatir edik, bu galibe bizim için havası kimi lazım idi. Həm də özellikle çeşitlerimiz karşısında borçluyduk. Qələbə qazanmaq onları sevindirmək istəyirik. Şükür Allah ki, bu alındı. Oyuna yüksək səviyyədə hazırlaşmışdıq. Motivasiya yüksək idi. Buna görə də yəni alıcılardan da dəstək sayəsində çox sağ olsun. Hamısına təşəkkürümü bildirirəm. Qələbə qazandıq. Özüm barədə çalışdığım qədər çıxdım. Öz oyun haqqında. Yəni öz oyunum barədə çalışdığım qədər çıxdım. Komandaya kömək edeyim, əlimdən nə gəlirsə edeyim. Məclisdə şans verdiyimdən sonra da çalışacağam ki, komandaya kömək edeyim. Bir daha təbrik edirəm. Çox sağ olun. Çox sağ olun.